Hazırda ölkədə ictimai-siyasi durum hansı yerdədir? İctimai-siyasi durum gərgindir. Əgər hesab etsək ki, xeyli qiymət artımı baş verib və tarif şurasının qaldırdığı yanacağın qiyməti, suyun qiyməti, kanalizasiya demək sularına artım, bunlar əhalinin vəziyyətini olduqca gərginləşdirir. Bütün təbii ki, bunların da fonunda qiymət artımı baş verib bazarda, ərzaq məhsullarında qiyməti, digər ərzaq məhsullarından kənar satışda olan bütün məhsullar bir neçə dəfə bağlaşıb. Bunu görməkdən gəlmək düzgün olmazdı. Amma siyasi təşkilatların hələlik bu istiqamətdə ciddi və sistemli addım atmaq imkanları məhduddur. Bu pandemiya ilə bağlıdır. Çünki pandemiya şəraitində fəaliyyət göstərir siyasi partiyalar, həm toplaşmaq hüququ qadağandı, həm yerlərdə iclas keçirmək, insanlarla görüşlər keçirmək və buna görə də siyasi institutlar sanki biraz susqun mövqedə dayanır, yalnız bəyanatlarla və yaxud da müsahibələrlə mövqelərini ifadə edirlər. Amma isə bilirəm ki, post-pandemiya dönəmi siyasi gərginliyin artacağına xidmət edən hadisələrlə səciyyələnəcək. Siz siyasi institutlara toxundunuz. Azərbaycanda nəzərə alsaq ki, 62 siyasi partiya rəsmi olaraq qeyddən keçirilib Ədliyyə Nazirliyi tərəfindən. Bu qədər partiyaya nə ehtiyac var və nəzərə alsaq ki, bu partiyanın böyük əksəriyyəti nə cəmiyyətdə, nə mətbuatda heç kəsə məlum deyil. Partiyaların yerini təəssüf ki, bugün seçkilər müəyyənləşdirmir, partiyaların yerini hakimiyyət müəyyənləşdirir, hər kəsə möhür verir, hər kəsi qeydiyyata alır və partiya kimi də fəaliyyət göstərir. Əslində, hakimiyyətin də qanılacaq yeri yoxdur, çünki adamlar partiya yaratmaq istəyir və hakimiyyət uğrunda mübarizənin bu və ya digər formasında iştirak etmək istəyirlər. Lakin hakimiyyətin günahı ondadır ki, hakimiyyət demokratik və ədalətli seçki keçirmir ki, demokratik və ədalətli seçki nəticəsində siyasi institutların cəmiyyətdəki yeri, bölgüsü, təsnifatı düzgün müəyyənləşsin və siyasi institutlar bu istiqamətdə artıq cəmiyyətdən, xalqdan, seçicidən, vətəndaşdan mandat alıb proseslərin içərisində olsun və təmərküzləşmə prosesi geçsin. Nə qədər ki, azad demokratik seçki keçirilməyib, nə qədər ki, demokratiyanın vəziyyəti Azərbaycanda bu şəkildədir, siyasi partiyaların yeri və mövqeyi cəmiyyətdə bəlli olmayacaq və bu şəkildə elə qeydiyyatı arta-arta gedən çoxsaylı siyasi partiyalar ortaya çıxacaq. Yalnız demokratik seçki siyasi partiyaların cəmiyyətdəki mövqeyini və yerini müəyyənləşdirəcək və təmərküzləşmə. Ondan sonra artıq siyasi partiyaların birləşməsi və yaxud da bəzilərinin sıradan çıxması və normal siyasi sistemin içərisində qalan 5-3 partiya olacaq. Yəni, bu belə də olmalıdırmı? Yəni, hakimiyyət siyasi partiyaların sayına artır-arta getirməyəcək? Hakimiyyət siyasi partiyaların kim istəyirsə qeydiyyat almalıdır, lakin hakimiyyət demokratik seçki keçirməlidir ki, o demokratik seçkinin içərisində siyasi partiyalar cəmiyyətdəki yerini müəyyənləşdirsin və digərləri qəbul etsin ki, seçkilərdə seçicidən mandat almayaraq partiya kimi fəaliyyət göstərməyin heç bir mənası yoxdur, yavaş-yavaş sıradan çıxsın. Siz qeyd edirsiniz ki, onların cəmiyyətdə də bir nüfuzu yoxdur, amma nəzərə alsaq ki, bir neçəsi hətta parlamentdə təmsil olunur və mətbuatda tapa bilinir. Onların yerini xalq müəyyənləşdirməyib, onların yerini cəmiyyət müəyyənləşdirməyib, seçici vətəndaş müəyyənləşdirməyib. Bayaq qeyd etdiyim kimi, siyasi partiyaların yerini hakimiyyət müəyyənləşdirib. Hakimiyyətin müəyyənləşdirdiyi yerlərin təsnifatı bu cür olur. Xalqın seçicinin müəyyənləşdirdiyi yerdə isə təsnifat başqa cür olur. Mövzu Qarabağdır. Ölkə gündəminin əsas müzakirə mövzusu Qarabağdır və Qarabağda baş verən proseslərdir. Bildiyiniz kimi, bir neçə gün bundan öncə Xankəndində yaşayan ermənilər Miyatsun mərasimi keçirdilər. Bu tədbirlərin keçirilməsi nə dərəcədə indiki zamanda əlverişlidir və Azərbaycan tərəfində etməlidir? Təəssüf doğuran hal budur ki, 44 günlük müharibə zəfərindən sonra diplomatik masada Azərbaycan tərəfi çox zəif görünür. Bu Azərbaycan tərəfi israrlı, iddialı, həm də sistemli şəkildə mübarizəni masa üzərinə çıxara bilmir. Azərbaycan tərəfinin, dəfələrdən qeyd etmişəm, Azərbaycan tərəfinin masaya çıxartmalı birinci məsələ bu idi. 44 günlük savaşdan sonra tərəflər var idi, Rusiya var idi, Türkiyə var idi, o cümlədən ATƏT-in Minsk qrupu hələ fəaliyyətini davam etdirir. Azərbaycan tərəfi Ermənistan və Azərbaycanın qarşılıqlı surətdə bir-birinin ərazi bütövlüyünü tanıması barədə ortaya masaya sənəd qoymalıydı. Və Ermənistan tərəfinin Cənubi Qafqazda barışın, sülhün, dialogun davamlı və sisteminin ardıcıl olması üçün tərəflərə bu hüquqi sənədin tanınması istiqamətində vasitəçilər vasitəsilə təzyiq etməliydi. Əgər Ermənistan
bu sənədi qəbul etməkdən imtina etsəydi, bu sənədi imzalamaqdan imtina etsəydi, Azərbaycan diplomatiyada fərqli müstəviyə çıxarmalıydı məsələn. Artıq dünyaya da mesaj verməliydi, Ermənistan tərəfində çıxış edənlərə də, demokratik ölkələrə də hamısına mesaj verməliydi ki, biz Cənubi Qafqazda barışın və sülhün davamlı olması üçün tərəflərə BMT-nin tanıdığı sərhədlər çərçivəsində ölkələrin müstəqilliyini və ərazi bütövlüyünü tanımaq təklifi veririk ki, bundan sonra əlaqələrimiz daha yaxşı inkişaf etsin və tərəflər bir-birinə müharibə etməsin. Ermənistan tərəfi bundan imtina edirsə, demək başqa məqsəd var. Demək, fürsət əldə edir, demək, zaman gözləyir, şərait gözləyir. Bir balaca güclənəndən sonra yenidən Azərbaycana qarşı ərazi iddiası ilə çıxış edəcək, yenidən Azərbaycanın torpaqlarını işğal etmək niyyətinə düşəcək və s. və s. Azərbaycan bu istiqamətdə artıq işini qurmalıdır. Çox təəssüflər olsun ki, biz kommunikasiyaların açılmasından, əlaqələrin qurulmasından, nəyinsə aparıb gətirilməsində rahat imkanlar aramasına zaman sərf edirik. Lakin bundan əvvəl dövlət müstəqilliklərinin və ərazi bütövlüyünün tanınması məsələsini masaya gətirə bilmirik. Rusiyada, Türkiyədə o cümlədən bu məsələdə Azərbaycanın israrlı mövqeyini görüb tərəflərin ən azı bu sənədi imzalaması üçün imkanlarından istifadə etməlidir. Ondan sonra proses fərqli istiqamətdə gedəcəkdir. Ondan sonra prosesin fərqli istiqamətdə getməsi üçün Azərbaycanın əlində çox sayılı imkanlar yaranacaqdır. Və o cümlədən də demokratik dünyada proseslərə fərqli yanaşacaqdı ki, Azərbaycan sülhün və barışın Cənubi Qafqazda əldə olunması istiqamətində tam bir konsepsiya ortaya qoyub və o konsepsiyadan Ermənistan qırağa çıxırsa, demək ki, Ermənistan gələcəkdə Cənubi Qafqazda müharibənin alovlanması üçün ən qızışdırıcı, təhrik edici və iddiaçı tərəfdir. Ona görə də məcburən münasibətlərini dəyişməyə demək vadar olacaqdılar. Ona görə də Azərbaycan bugün xarici siyasətinin vektorunu düzgün seçməlidir, başlanğıcı düzgün seçməlidir. Hesab edirsiniz ki, heç bir şeyin mənası yoxdur, gələn dəfə indi bu addım atırlar, gələn dəfə bunu durdura biləcəyik, yanlışdır. 1987-ci ildə Agambekyanın Fransada səsləndirdiyi bir fikir bizi 30 illik bir konfliktlə üz-üzə qoydu və dama-dama gör oldu misalı ilə hər gün bir tədbir keçirə-keçirə ölkələrimiz gəlib bu duruma düşdü. Bugün əgər 33 illik Miyatsunun yubileyini qeyd edirlərsə, sabah bir başqa yubileyi qeyd edəcəklər, sabah başqa bir addım atacaqlar və beləcə də konflikt yenidən 88-ci ildən daha qəddar vəziyyətə gəlib çıxacaq, daha pis vəziyyətə gəlib çıxacaq. Nə iqtisadi məsələlərlə, nə sosial məsələlərlə, nə siyasi məsələlərlə bağlamaq lazım deyil bunu. Bunun hüquqi tərəfləri var. Tərəflər, hüquqi cəhətlər masada bir-birinin haqq və hüquqlarını tanımalıdır, proses ondan sonra getməlidir. Dağlıq Qarabağda itirdiyimiz hər gün diplomatiyada sabahki uğursuzluqla yanaşı növbəti müharibəyə başlamağın əsas səbəblərini yaradır. Bir səssizlər, hətta politologlar qeyd edirlər ki, mart ayında Azərbaycan antiterror əməliyyatlarına başlayacaq Qarabağda. Nə qədər real görsənir? Mən deyə bilmərəm bu barədə hər hansı bir fikir. Ümumiyyətlə, çalışıram hərbi əməliyyatlar və hərblə bağlı hətta bildiyim bir informasiyanı da bölüşməyim. Çünki bu həm də dövlət sirri məsələsidir, hərbi sirr məsələsidir. Amma bununla belə Azərbaycan diplomatik masada çox zəif və argumentsiz qalıb. Bunu dəyişmək lazım. İqbal bəy, Ermənistan kütləvi informasiya vasitələri yazdı ki, Qarabağda dövlət dili rus dili olacaq və bunun üçün qondarma rejimin parlamentinə də müraciət ünvanlanıb. Həmçinin mühacirətdə yaşayan separatçı adlandırılan Əlişam Hümmətzadə isə qeyd edir ki, Qarabağda dövlət dili həm Azərbaycan, həm də Arçaq dili olmalıdır. Bu Azərbaycan nə verə bilər və nə dərəcədə ciddi almaq lazımdır? Dağlıq Qarabağın statusu yoxdur. Statusu olmadığına görə hər hansı bir bölgədə paralel dillərin hər hansı bir quruma verilməsi hüquqi cəhətdən nəzərdən doğru deyil və məntiqsizdir. Əgər Dağlıq Qarabağın statusu olmuş olsaydı, bunun üzərindən nəyisə müzakirə etmək mümkün idi. Lakin təsəvvür edin ki, Azərbaycanın bir rayonunda etnik demək mənsubiyyəti çoxluq təşkil edən bir millət özünə orada ikinci dövlətdir elan edir. Bu yanlışdır. Mən bütün etniklərin hamısının öz ana dilində təhsil almasının, öz ana dilində tarixlərini və ədəbiyyatlarını öyrənməsinin tərəfdarıyam. Bəlli bir proqram çərçivəsində, Azərbaycanın Təhsil Nazirliyinin verdiyi proqram çərçivəsində, lakin dövlət dili Azərbaycan Konstitusiyasında da yazıldığı kimi Azərbaycan dilidir və o dil mütləq mənada Azərbaycanın bütün bölgələrində təsbit olunmalıdır və işləməlidir. Dağlıq Qarabağla bağlı əlahiddə durum yaranıb. Status yox, lakin bizim də nəzarət etmək imkanlarımız yox.
Orana yenə köhnə üsullarla idarə edirlər. Bu başı pozuqluğa və o cümlədən də idarə etmə xaosuna Azərbaycan ərazisində son qoyulmağın zamanı çatıb. Bu da yalnız ərazi bütövlüyünün tanınmasından tərəflərinin, Ermənistan tərəfinin və Azərbaycan tərəfinin bir-birinin qarşılıqlı surətdə ərazi bütövlüyünün tanınmasından sonra baş verir. Azərbaycan orada pasport rejimini yoxlayar, Azərbaycan orada dövlət atributlarının işləməsi üçün artıq addımlar atar və s. və s. Nə qədər ki, Ermənistan Azərbaycanın ərazi bütövlüyünü tanımayıb, bu o demək ki, Ermənistan Dağlıq Qarabağa iddia edir, Ermənistan Azərbaycanda yenidən müharibəyə başlayacaq, sadəcə bu müharibə onu nəfəs almağa, bu müharibədən sonra zaman qazanmağa və imkanlar əldə etməyə bir dövr lazımdır ki, o dövrü keçsin.